Hal-hazırda bak karşısına durduğum bina, yoldaşıma hərbi xidmətdə olduğu üçün verilmiş evdir. Çox təəssüflər olsun ki, iki evladım, özüm, yoldaşım hələ bu evi daxil ola bilməmişik də. Vətəndaş Zəbə Nəsibova 27 ildir ki, həyat yoldaşına Müdafiə Nazirliyi tərəfindən verilmiş 7-ci mikrorayon Fərman Məlikov küçəsi ev 1 mənzil 19 ünvanındakı evlərinə köçə bilmirlər. Vətəndaş qeyd edir ki, Xocalı sakini Azərbaycan Dillər Universitetinin müəllimi Quliyev Ramin Xəlilov tərəfindən evi zəbt olub. Məhkəmə qərarları olmasına baxmayaraq qərarlar icra olunmur. 4 nəfərlik ailə isə artıq kiraya pulunu çatdıra bilmədikləri üçün küçələrdə və ya qohumların evində gecələməyə məcbur olub. 182-ci müraciətim dünən olub Prezident Administrasiyasına, Hüquq Şöbəsinə. Paralel şəkildə Mehriban xanıma, Qaçqın Koma, Prezidentimizə müraciətlərim olub. 182-181 dəfə ərizə formasında, sivil formada. Çox təəssüflər olsun ki, müraciətlərimin hamısı cavabsız qalıb. Heç birinə cavab göndərilməyib, hamısı xəbərnamə ilə göndərdiklərim də olub, orada aparıb təqdim elədiklərim də olub, qəbullarda olanda heç birinə bir cavab almamışam. Biz də bu ölkənin vətəndaşıyıq, mənim yoldaşım da bu ölkəyə, bu dövlətə qulluq eləyib, dövlətimizi qoruyub, bayrağımızı qoruyub. Həmən insandır, həmin vətəndaşdır da, məcburi köçkün kimi. Əsl köçkün həyatını mənim aləm yaşayır hal-hazırda. Haqqımız olmayan heç nə istəmirəm mən. Hüquqlarımızı da bilirəm, qanunlarımızı da bilirəm. Hara gedirəm, hara müraciət eləmişəm, deyirlər ki, bəs prezidentin fərmanı var. Prezidentin fərmanında yazılıb ki, qeyd olunub ki, neçə illər dövlətinə qulluq eləmiş, canını qoymuş bir hərbiçinin ailəsi küçəyə atılsın. Onun evini zəbt eləsinlər. Bu, heç bir qanunda yoxdur. Heç bir ölkədə, heç bir dövlətdə hərbiçi ailəsinə belə hörmətsizlik yoxdur. Hal-hazırda bizim veşlərimiz küçədədir. Mən getmişəm, müraciətlərimi eləmişəm Rövşən müəllimə, Qaçqın Koma qəbulunda olmuşam. Rövşən müəllimə demişəm ki, mən bu 181-ci müraciətim deyirəm sizə. Bu ərizələri çox təqdim eləmişəm, müraciət eləmişəm. Səthi yanaşmayın, xahiş edirəm, mənə köməklik eləyin, qaçqınınızı yerləşdirin, bu qədər evlər tikilib. Prezidentimizin xəbəri olsa, valla göz yummaz belə hadisələrə. Hərbiçi ailəsinin küçədə qalmağına prezidentimiz göz yummaz. Mehriban xanım göz yummaz. İcraçı orqanlarımızdır, icra eləmirlər. Aidiyyatı orqanlarımızdır, baxmırlar. O məmurların hər birisi öz yoldaşını, öz evladını, özünü mənim aləmin yerinə qoysun, görüm dözə bilərlər, yox. Çünki yerləri rahatdır. Mən məcburam, bu ifadələri sivil formada hər yerə müraciət eləmişəm, alınmır. Bir dənə ona qalıb ki, mənim o küçədə, qohum əqrab evində yerləşdirdiyim, həyətində yerləşdirdiyim o veş var, günün altında xarab olan veşlərimi. Aparım, həmən orqanların qarşısında yatım, bir də əlaç buna qalıb. Suzabə Qulyeva dövlət qurumlarına artıq 182 dəfə müraciət etməsinə baxmayaraq, heç bir müsbət nəticə əldə edə bilməyib.